Zülmə eğilməyən başı nizədə gəzdirər fələk, əyağını əsir edib, qatavra düzdürər fələk. Bir dənə tarix boyu bir insan göstərin ki, Allah dost oldu, peşman oldu. O da Süleymanlar peşman oldu. Sonra Peyğəmbər demirəm, o bir Süleymanlar deyirəm. Nə bilim, o qədər şahlar, xağanlar peşman oldular. Oğlunu öldürtdürdü, bunu oğlu öldürdü, onu qardaşı öldürdü. Bir-birini qıra-qıra padişahlıq etdiyi müddətdə belə xoşbəxt ola bilmədilər. Taxtacı itirmək qorxusu, üsyan qorxusu, o qorxu, bu qorxu. Bunu əbədi yaşatmaq qorxusu, ölüm qorxusu, xəstəlik qorxusu görməmişsiniz. Milyonları var gedir, nə bilim, dializə, milyonları var gedir, nə bilim, orada qanını deyişdirir, burada. Neynirsən o milyonları? Neynirsən o boyda malı, mülki? Canının qorxusundan qalmışam bu yollarda. Eyfdir, rahat, rahat. Səlman Farsi deyirlər ki, eşitsən, sabah öləcəksən, deyin əzədi, bir gecə rahat yataram. Kişinin məqamına baxı. Bu gecə əzəmcə rahat yataram. Heyfdir bu insanlar. Ali əleyhissalam demədi ki, ya fustu var, Rabbül Kəbə. Ölümü necə sevə-sevə qarşıladı. Və insan o əbədi neyməti ki, əldə elədi. Əbədi neyməti ki, tapdı. Bəli, o neymət elə bil ki, bir böyük bir xəzinədir.